Tamam. Herkese salam. Hal-hazırda biz Oslo Havalimanındayıq. Ama Trondheim'dan bura necə gəldiniz desəniz, gecə qatarla gəlmişik. Qatara çatan kimi demək olar ki, yatmışdıq. Çünki səhər Xizəydə olduğumuz üçün çox yorğunuyduq və bütün gecəni demək olar yatmışıq. Bir də gözümüzü açdıq ki, biz Oslo'dayıq. İndi isə yolumuz Varşavaya'dır. Getdik. Varşavaya gəldik, çatdı. Locker axtarırıq ki, bagajlarımızı qoyaq. Burada bir neçə saatimiz var. İstəyirik çöldə çıxıb gəzək biraz Varşavanı. Bu bagajlar üçün locker axtarırıq. Gəldik, locker tapdıq, amma mənə heç güvənilir gəlmir. Çamadanları lockerə qoyduqdan sonra avtobusa gəldik, qaçdı. Burada bilet bu tərzdədir. Maşından gəldik, aldı. Buradan seçmək olur. Pulu ödəyirik və bir kart çıxır. İndi mərkəzə doğru getdik. Avtobusdan indik. Polşada gördüyüm qədərilə avtobuslar qırmızı, sarı rəngdədir. Məsələn, Norveçdə daha çox yaşıl rəngdəydi. İndi çox acmışıq. Burada bir KFC-nin işarəsini gördük. Çox istəyirik, gedək KFC-nin burada. Bizim şəhərdə, Trondheim'da KFC yoxdur ümumiyyətlə. Ancaq McDonald's'dan Burger King var. Ona görə də biz gedirik KFC-yə. KFC-də bunları sifariş verdik. Ümumiyyətlə, burada çeşid çox-çox uydu. Çox-çox uydu. Burada çeşid çox uydu. Ümumiyyətlə, seçə bilmədim normal. Demək olar ki, çox burgerin içində bacon var, yəni donuz əti və soğan. Mən də o ikisini sevmirəm deyə gəldim kassada sifariş verdim. Görək necədir. Hal-hazırda sizə Varşavanın Targovsunu deyə bilərəm, göstərəcəm. Hava güləşlidir, amma bu demək deyil ki, istidir. Normaldır, sadəcə soyuğu hiss eləmək olur. Amma təbii ki, Norveç kimi deyil, daha yaxşı, daha hava haradasa 5-6 dərəcədir. Buranın məşhur pizza yeri. Bir de kazakta Amerikan pizza var. Burada Amerikalı yaşayır yani. Ben düşünüyorum Amerikanlı olduğunu çünkü Amerikan pizza diye adını koyuyorlar ve bayrağı Amerikan. Hem de gelen falan verirler. Bir de Türk şirinlikleri falan. Gin and Joy. Gin and Joy. Türkler işlerdir oranda gelgin. Burada avtobus var. Bu yol ancak piyadaların geldiğinden için boş. Aa, o da süper diye. Maşın yolu ha. Aha, bağlı olur sana. Şimdi verdi böyle.
ne üniversitesi de akademi ya. Sızdım. Aa, Varşova Üniversitesi. Burada yazılıp da akademi ya. Neyse. Ama çok geçeydi. Gör ne kadar yol geldi. Ancak merkez. Düz değil. Sen ne bilirsin? Merkez güzel de. Yani çok büyüdü de ama çok büyüdü. Avtobuslar da çok işlenmiş ha. Aha. Hafta sonu daha manavı olur. Çünkü karşı tarafı görmüyorsan her iki aklından bir birine tarif oturmasını. Hafta. Ne maraklı yedi. Sabun şeysi yani. Sabun. Sabun. Ne sabun aa. Ne maraklı. Armuz istekem. Hadi öpten gel. Bu zeytin var. Bakalım ben de. Bu zeytin var. Sabun. Sabun. Ne var? Bu ara alıp istedim yani. Bu da şey tabanlar. Bu su ne bayağı indi ha? Bu ulduzdu. Olabilir ha. Ha. Bu renk kızılı hissi sevdim. Yakin ki. Traditional değil. Obvarzanti. Şeydi de ha, obvarzanti. Azerbaycan'da da var. Orada ne kadar adam var? Tramvay kesti. Aaa. Şöyle bir gözlerdi. Aslında var idi abi. Aslında belki böyle var. Açıda da var. İndi kiliseye gireceği. Hem de buranın yüzey filmiydi. Veya neyse. Ne kesirdiler Miriş? Tiyatro var. Tiyatro. Maraqlı. Diana Piotr. Ula Rafael. Bu maraqlı. Bunlar xüsusi hazırlayıblar. Deməli, Miriyə sual verdim ki, burada ən məşhur yer haradır? Məsələn, orada şəkil çəkdirirsən. Görən də deyir ki, bəs bura 100% Varşavadır və s. O da dedi ki, bura. Varşavada qalanlar deyə bilərlər. Bura daha çox məşhurdur, yoxsa başqa haralar məşhurdur? Burada bəzi şəkillər çəkdirdik. Baxacağım, hələ baxmamışam. Yaxşı olsa təbii ki, Instagramda paylaşacağım. İndi gedirik. Qalalar var burada, onlar tərəfə. Oradan da sonra mola getməyi fikirləşirik. Ümumiyyətlə, mənə maraqlıdır. Yəqin çox az vaxt keçirdərik molda. Amma maraqlıdır ki, görün mol nə tərzdədir. Deyilənə görə Azərbaycandakı mollar kimidir, indi görəcəyik. Mehman, onlar çəkilir. Ama... Aa, bu qalan buradır. Geniş qalan buradır. Qala tərəfdə burada maraqlı şeylər var. Əl işləridir deyəsən. Taxtadan. Aa, hamısı taxtadandır mehman. Wow. Charlie Chaplin'dir, Roma papasıdır. Çox yaşaydı. Neçə ilidir? Çox yaşaydı. 380-dir, rock nədir ki? O başqa şeydir yəqin. My hobby, my work. It's amazing. Yes, really. It is very beautiful. Very nice. It's my hobby 35 years. Garden with yourself, yeah? Yes, my name is Richard Adam Kuharski. Adam? Richard Adam Kuharski, yes. Richard Adam Kuharski.
Imagination card. Imagination. This cats. Cats, dog. This is cats. How much does it cost? This is on the back price. Here? Yes. This price is on the price. 380 zlotys. 380 zlotys. This is Jewish klezmer. Really? Only okay. One artist carving. This no. Only one. Mlego dnia. Sen bir ne? Mlego dnia. Mlego dnia. Never mind. Yeah. Neyse. Mlego dnia. Aa, aynen. Ümumiyyətlə, fikir verimsin, həmişə deyirlər ki, dili ən yaxşı halda öyrənirlər bir bazarda. Bir də ki, girlfriend, boyfriend zamanda. Sonradan bəncə, sonradan bərkəm. Əvvəl çünki belə olsa, bunları bir çox maddəyətlərin yıxarlar. İndi mola tərəf gedirik. Bir xeyli gəzi-gəzi gəlmişik. Haradasa 20 dəqiqəlik yol var ki, gəzi-gəzi gəlirik və mən çox bəyəndim Varşavanı. Bu binanı da xüsusilə bəyəndim. İstədim ki, siz də görəsiniz. Deməli, Varşova havalimanına daxil olduq. Orada video çəkmişdim ki, okey, molu gəzdik. Çox çəkə bilmədim, çünki vaxtımız az idi. Və s. Bir biraz danışmışdım. Sonra gəlib bagajı yoxlayandan, yəni yoxlayıb içəri keçəndə məni çağırdılar ki, sən burada çəkmirsən, olmaz. Mən də dedim ki, mən digər havalimanlarında, xüsusilə Norveçin havalimanlarında onu da çəkmişəm. Bu çox normaldır. Dedi, yox, hər havalimanın öz qaydasıdır. Okey, keçdik. Sonra digər yoxlanışda, daha doğrusu bilet kontrolda bir daha stresə saldılar. Bu haqda mənə danışmayacağam, negatifliyi olmasın. Amma belə bir təcrübə yaşadım. It's okay. İndi Bakıya uçuruq. A few moments later. Nəzərinizə çatdırırıq ki, uçuş boyu elektron cihazlardan istifadəyə icazə verilir. Bununla belə, onların təyyarə rejimində qalmasına əmin olun. Nəzərə alın ki, qalxma və iniş zamanı notebooklar və digər böyük cihazlar təyyarədəki enerji mənbəyindən ayrılmalı və əl baqajınızda, oturacaq cibinizdə, yaxud əlcək bölməsində qorunmalıdır. Elektron cihaz itibsə, yaxud oturacaqlar arasındakı boşluqda bloklanıbsa, dərhal ekipaja müraciət edin. Qarşınızdakı oturacaq cibində təhlükəsizlik təlimatı var. Onu oxumağınızı xahiş edirik. Xoş uçuş arzulayırıq.